Ata ve Səhərin proqramında Əli ilə çox maraqlı söhbətlərimiz oldu. Özü də öz doğum günündən. Çox özəl. Baxın, əzizlər. Aygül xanım, öncə sizi doğum gününüz münasibətilə ürəkdən təbrik edirəm. Ümumiyyətlə, doğum günü sizin üçün nə anlam kəsb edir? Bayram, nağıl, deyim bax, hansı sözlərlə ifadə edə bilərəm. Sürpriz, özəl bir gün, çox şən bir gün. Həmən gün uşaqlıqdan mən çox şən oluram. Və həmən ad günümü qeyd etməyi uşaqlıqdan sevirəm. Və bu bizdə elə bir ənənə halındadır və onu səbirsizliklə hər zaman gözləyirəm. Bugünəcə mənə deyirlər, yox, Aygün böyüyəndə, biraz yaşımın üstünə yaş gələndə, sonra sən gözləməyəcəksin. Yox, indi 51 yaşım tamam olur. Amma yenə də o hissləri yaşayıram. Yəqin ki, elə ulduz olmaq üçün doğulmuşsunuz. Ola bilər. Yəni, elə olmasaydı gəlib, indi bugün belə Aygün olmazdım. 35 ildim, yəni mən özümü belə deyim də, məktəbi bitirəndən sonra daha ciddi məşğul olmağa başladım. Hətta məktəbdə oxuduğum vaxtlarda belə, yəni orada xalq mahnıları oxuyurdum. Burada populyar mahnılar, rus mahnıları, estrada mahnıları. Son 2 il bu pandemiyaya görə nəsə ev şəraitində olur da doğum günləriniz. Ümumiyyətlə, bəs bu il necə? Doğum günü qeyd edəcəksiniz? Bəli, bu il bütün o bundan əvvəl keçirmədiyimlərim, o hisslər də gəlib onun üstünə. Bu illəri, bu gün daha doğrusu keçirəcəyi axşam dostlarımla, sənət yoldaşlarımla bərabər olacağım. Onlara çox gəzəl sürprizlər hazırlamışıq. Bizim komanda, bizim ekip, yəni ki, şən keçsin. Oyunlar, hədiyələr. Kim qalib gələcəksə, hədiyə qazanacaq. Doğum gününüzdə elə bir hədiyə olubmu ki, sizə özəl insan tərəfindən, yəni ki, bu hədiyə təqdim olunub və o hədiyəni o insandan yadigar olaraq bugünə qədər saxlayırsınız? O insan yox, fanlarımdan olubdu. Mən fanlarım... Niyə davba edirsən? Dözə bilmədim, bilirsiniz, az qalırdım, öldürəməyə onu. Ən böyük fan qrup, yəqin ki, bilənlər də bilir, bu bizim Aygün fan qrupdur. 2000-ci ildən yaranlıqdır. 2000-ci ildən bu 21 il edir də, 22-ci ilə qədəm qoyurum. Onlar məni ad günümə elə bir sürpriz ediblər ki, inanın ki, çox nadir halda hansısa bir insanın ağlına gələ biləcək. O ki, qaldı fanatım. Bugünkü doğum günümə çox gözəl bir təşəbbüs irəli sürüblər. Bu bir aksiyaydı. Ağac əkmə aksiyası 50+1. Mənim fanlarım 50 ağac əkdilər. Birini də mən əkdim. Və Aygün bağı, Aygün zeytun bağı saldılar. Təbiətdə çox bağlı insanam. Heyvanlara çox bağlıyam. Yadınızda bir dəfə demişdim ki, mənim yəqin ki, sənət fəaliyyətim bitəndən sonra mən çoban olacağım. Və fanlarımın bu təşəbbüsü də birbaşa mənə çox yaxın olan bir mövzuydu. Çox mutlu oldum, çox xoşbəxt oldum. Fanlarımın saldığı Aygün bağı bu Hövsanda yerləşir, o beton yol var. Sənətkarın yaşı olur, yoxsa sənətin? Və mən hesab edirəm ki, Aygün xanım yaş kompleksi yaşamır heç vaxt. Yaşamamışam.
Sənətkarın yaşı olur, yoxsa sənətinin. Sənətin yaşı sonsuzdur. Sənətkar da əgər o sənətlə məşğuldursa, onun da yaşı yoxdur. 35 ildir ki səhnədəsiniz. Hətta ən böyük səhnələr belə sizin üçün kiçikdir. Yox, hələ fəth etmək istədiyim səhnələr var, təbii ki, var. Hansını bəlkə istəyirəm, çıxış edəm. Hətta ola bilər onların içində bir iki yarışma da belə olsun. Ödül törənləri, hansı ki mən o səhnədə özümü görmək istəyirəm. Onun üçün də bir arzu da edəndə o arzuya qarşı addım atmaq lazımdır. Planlar cızıb irəliləmək lazımdır. Ona görə hələ o səhnələr var. Hələ mən düşünürəm ki, inanın ki, mən hələ öz böyük konsertimi, möhtəşəm konsertimi. Valla mənim üçün bunlar çox azdır etdiklərim. Nə etmişəm ki mən? Aygün xanım, yaşananlar unudulur yoxsa? Pis yaşananlar, pis anlar unudulur. Mən məsələn unuduram. Nə gözəl ki, belə bir xasiyyətim var. Bu məndə avtomatik baş verir. Amma əgər lazım olsa nəyisə yada salmam. Nə bilim, tarix olsun, saha da olsun, hətta telefon nömrəsi olsun belə fərqi yoxdur. Mənə bir saat vaxt lazımdır ki, mən onu yadıma salım. O ağır yaşananları heç yada salmaq istəmirəm. Yada salanda nədənsə adamın yadına bu əyləncəli məqamlar, hansı konsertdə, hansı anlar necə yaşanıb səhnə arxasında, buna axı tamaşaçılar bilmir. Bilmirsiniz nələr baş verir səhnə arxasında. Bir dəfə onu görsəsiniz. İnanın, müğənni olmaq istəyən da sənətə gəlməz. Bəlkə o cür müğənniləri sayın azaldara qarşı o biznesdə. Dinlə bu ürəyimi, onun sənə sözü var. Torpaq suya möhtac tək, sənə ehtiyacı var. Elə çətin günlərim olub ki mənim. Oradan kimsə sağ çıxar bu dərəcədə, yəni. Elə yerlərdən qurban olduğum məni qurtarıbdır. Amma onu da nədənsə artıq əyləncə ilə yada salıram. Çünki qurtulmuşam və bildiniz necə. Baxanda deyirəm, ayda mən buradan necə sağ çıxmışam. Və yadıma salıram, yəni o anda onu düşünmürsən ki. Yəni, və çalışıram bir iş görəndə qorxuları yaxın buraxmayın özümə. Hansı qorxular? Birdən addım ataram, yıxılaram. Və yaxud da bu yüksəklik birdən, məsələn, yıxılaram, işkəst olaram və yaxud da nəsə. Çünki o qorxulardır bizi, biz insanları belə dala çərkən. Böyük təvazakarlıq edib hər zaman bu sözü dilə gətirirsiniz ki, mən hər il tələbəyəm. Mən ən aktiv tələbəyəm, indi nə qədər tələbəyəm. Mən və çox sevirəm bu halımı. Hətta bir də görürsünüz ki, elə bir, məsələn, vokalla bağlı elə bir dərslər keçirəm ki, onları mən çoxdan keçmişəm, onları mən gözəl bilirəm. Amma yenə də özümü elə aparıram ki, görə bu mənim üçün yenilikdir. Mən bir bahar sevgisindən ayrı düşən gülə döndüm. Sən bilmədən sənsizliyi məsrətindən külə döndüm. Aygün xanım, sənət aləmində sənətçilər, müğənnilər yəni çoxdur da. Yəni ki, amma nədənsə sənət üçün doğulan tək Aygün Kazımov oldu. Ya bu sənət üçün doğulmaq necə bir hissdir? Bilirsiniz, sənət üçün doğulmaq bu başqa bir hissdir, deyim sizə də. Mənə gəlir, belə insanlar var təbii ki. Bu çox xoşbəxt bir hisslərdir, mən sizə deyim. 24 saat ancaq sənətli fikirləşirsən. Elə bir başqa bir dünya, yəni bu həyat yoxdur da, başqa bir həyat yoxdur. Ancaq, bax, oturmuram sakit bir 10-15 dəqiqə. Ancaq yenə getdim, yenə nəsə gəlir, yenə bir ideya, yenə nəsə bu hisslərlə yaşamaqdır. Mən düşünürəm ki, sırf sənət üçün belə yaranmış insanların elə bir başqa dünyası. Siz inarsınız, mənə elə gəlir ki, hərdən mən düz yaşamıram. Mən elə bil ki, çünki deyirəm ki, axı, insanlarla söhbət edirəm. Elə problemlər onları narahat edir cəmiyyətlə, nəngi cəmiyyət, ailəsi ilə bağlı. Görürəm ki, onlar məndə yoxdur da. Deyirəm, ay Allah, mən deyəsə səhv yaşayıram. O qədər ki, hasant alınır məndə, belə bilsiniz, rahat alınan işlər var ki, mənə hətta elə gəlir ki, deyəsən, onlar anlamır, amma mən onları anladıram. Yəni, belə hisslər də olubdur. Sonra-sonra biraz böyüyə-böyüyə bu hisslər məndə əlbəl olur. Gördüm ki, yox, bu normal hisslərdir. Aygün xanım, qətiyyən kinli insan deyilsiniz. Bəlkə də pisliyi unudum, amma yaxşılığı heç çox unutmazsınız da. Və ümumiyyətlə, kinli insanlara, yəni bizim vasitəmizlə, nə demək istərdiniz? Deyərdim ki, o çox heç yaxşı hiss deyil mənməzlərim. Doğrudan da insanı məhv edən, darmadağın edən, xəstəliklərə belə gətirə bilən hissdir. Bu haqda oxumuşam, ona görə belə əminliklə deyirəm.
Her bir insan üzerinde çalışır. Ben de üzerinde çok çalışıyorum. Ben bile ideal değilim ki. Ben de hansısa hususiyetlerimi test tutmağı da bacarmak lazımdır. Onlardan azad olmağa çalışıyorum. Size de ben teklif ederdim ki, kindi, nifretti, bu kimi hisler insanı daxildən xəstələndirmə dərəcəsinə gəlir. Xəstəliklərə yataq xəstəsi olan vəziyyətə qədər gətirib çıxardan hisslərdir. O qədər gözəl hisslər var ki, nə var o kində, paxıllıqda, hə?